bu dairədə tam-tamına 5 gün qalmaya çalışacağım və olduqca zorlu görəb məni gözləyir. Səncə qala biləcəm qurban? Yox. 2 litrlik su var əlimdə, bunu 5 gün ərzində qıtartmalıyam. Keçən videoda bir dənə şansım vardı bunu doldurmaq üçün, amma bu dəfə yoxdur. Əvvəllər də buna uyğun bir video çəkmişəm. Bu videonu görürsünüz, bunu tamamilə unudun. Tam-tamına 5 gün qalacağım və 5 gündə yapış göstərim. Burada tək çarəmiz nədir? Sıxılmamaq. Aha, qaldı indi burada, mənim neçə saat qalacağım. Uşaqlar, mənim dərslərim var deyən o baxımdan 1-2 saat orada qalacağım. Təxminən gündə, əgər dərslər olmadığı halda, saat 9-da axşam 6-ya qədər qala bilərəm. Polnə. Bu videonu diqqətlə izləyin, axıra qədər izləyin, çünki bu videoda deyəcəyim sözlər 1-2 dən vacib məsələ var ki, onlara deyəcəm. Həm videolarımla bağlı, həm də ki, mənim adından işlədən 1-2 dən səhifə var, onlarda haqqında danışacam. Biz də elə bir vacib məsələdir, amma ondan daha vacib olan məsələləri də danışacam. 5 günü burada qalacam və başıma nələrin gələcəyini bilmirəm. Başıma nəyin gələcəyini heç bilmirəm. Məsələ deyək, bu burdan çıxdısa, düşdüsə yerə, bu məndən uzaqlaşacaq. Ona görə də daha ehtiyat etmək lazımdır. Nəsə, daha çox uzatmayaq, keçək hızlı çəkmə. Yaxşı, ata. Atam hər dəfə videolarda bir dənə damğa qoymalıdır. Hər keçən gün alan biraz da balacalaşacaq. Birinci gün bu qədər, ikinci gün bu qədər, 3, 4 və 5-ci gündə bu qədər olacaq. Yəni 5-ci gün imkan heç qalmayacaq. Belə alınmayacaq, ona görə də burada özümə bir şərait qurmalıyam. Nə edə bilərik? Tapdım. Bu gün bitdi, amma suyum həqiqətən də yarıdan aşağı keçib. Daha qənaətçil olmalıyam. Dünən o qədər soyuq su içdim ki, boğazımın yolu çox pis ağrıyır. Uduna bilmirəm. Tamam, bekar qalmamaq üçün bir plan qurmalıyım və burada yaşamalıyım. Burada güllər var, birinci gün bundanla məşğul olaq. Bu hissəni gün üçün istifadə edə bilərəm. Başlayaq. Əlimi də bulaşdırmaq istəmirəm ki, burada su yoxdur. Düzdür, səhər-səhər gələndə çox istimətdən artıq. Amma bu su axşama mədə bitəcək. Amma qarşımda 3 gün var. Və başıma nəyin gələcəyini heç bilmirəm. Tamam, belə bir şey var. Bunları əkdim, amma bunların yetişməsi üçün mütləq şəkildə onlara su verməliyəm. Və suyum da yarıdan aşağıdır. Zəhmət olsa alanına girmədən. Niyə? Burada 5 gün qalacaq. Vay. Oh, başım ağrı deyə başım. Dözülməz bir vəziyyətdəyəm. Sıxıram həqiqətən. Artıq ikinci gündür, həm suyun bu qədər olmağı. Günortdan bəri telefonla oynayıram, amma bateriyası da öldüyünə görə telefonu qoymuşam zərifdəyə. Hiç saatin neçə olduğunu da bilmirəm bu dəqiqə, çünki telefon yoxdur üstümdə. Və ehtimalla ki, sabah su qalmayacaq, amma sabah hələ üçüncü günə girəcəm. Qaydalarda biraz dəyişiklik eləyib suyu çoxaltmaq lazımdır. Tamam, üçüncü günə keçdi, amma özümü çox pis hiss edirəm. Burnumun açılmağı halsızdır. Hamısı bu suyun üstündə oldu. Suyu çox içdim birinci gündə və ona görə də halsızam. Boğazımın yolunu hiss eləmirəm. Tamamilə xəstəyəm, əsirəm konkret. Ola bilsin, bəlkə bu gün çıxdı. Alan da bağlanıb, gülün biri çöldə qalıb, biri içəridə. Yəqin ki, bu da sabah çöldə qalacaq. Burnum səhərdən də dayanmır, təsəvvür edin. Gecə 5-dən başlayıb ancaq qanamağa. Siz buranın bulurluğunu görmürsünüz. Bu arada su da dolu. Bu gün buranı bir ev kimi otaqlara böləcəm. Bunu mən 4 hissəyə böləcəm. Bura yataq otağı, bura mətbəx, bura balkon, bu da adi ikinci plan kimi bir otaq. Sizi ilgəndirmək istəmirəm, amma o qədər qan itirmişəm ki, başım çox pis atır və üstəyində qan tüfürürəm. Əvvəlki videoda olduğu kimi buranı yenidən xəttləyəcəm. Ya da başımı buraxın. Ürəyim çox pis bulanır. Keçən videoda 157 min abunə olduğunu demişdim və bu dəqiqə 248 milyon abunəmiz. Nə milyon, ala min, çaşdım. İnşallah elə bu videodan sonra 300 min abunə olarıq. Həqiqətən də çox çalışıram. Özümə inanıram ki, Azərbaycanda yox, qlobalda çox böyük işlər görəcəm və bir youtuber kimi öz izlərimi qoyacam. Artıq vaxtım belə dayandığını hiss edirdim. Ümumiyyətlə, yarıya çatdıq bu gün. Bir dənə alqışlarını şey. Abla, bax, bura bax. Uşaqlar, bu gün yarıya çatdıq, amma sabaha elə bir yağış deyib ki, mən burada yallı yerəcəm, düz ondiklə. Hepsi pıqlasında soğudur. Bu videoda mən yoxam, bir dənə bu danışsın ki, nədir? Belə bir şey bilirim ki, mən TikTok işlətmirəm, ümumiyyətlə TikTokda yoxam. TikTokda mən yoxam deyənə mənim adıma səhifə açanlar var, yəni fan hesablarında. Biri mənim.
Biri budur, yəni ən əsası budur. Arxa fon falan, şortə atdığım videolar götür Nürəli paylaşır. Nürəlidən başqa-başqa kanallar da paylaşır. Mən xahiş eləyəcəm, daha bu əmr eləyəcək. Nürəli bu yaxınlarda mənim bir dənə ekran qaydı atdı. Girirəm bir gün, indi üzrlü sayınsı da belə xarakterli videolarda görürəm ki, yorum yazmaq. Demişəm, sənə deməmişəm. Girir bir gün dini səhifəyə başlayır yorum yazmağa. Məsəl üçün fikir bildirir fərdin adından. Orada problem yaransa bunun başına gələr. Düz, yəni nə problem? Onlar elə bilir ki, mən yazıram onlara. Demirəm, mənim adıma səhifə işlətməyin. Sadəcə yorum yazmayın. Pis-pis, yəni rəftar eləməyin izləyicilərlə. Mənim səhifəmdə qoya bilərsən bura. Fərdi yosun falan görmək istəsəz, yəni normal həyatdan mənim səhifəmdə olur da demək olar ki. Abunə olub like atmağı unutmayın. Və üçüncü günü də geridə qoydu. Amma dördüncü gün başıma elə də yaxşı hadisələr gəlmədi. Hava dünən axşamdan tamamilə dəyişdi və bu dəqiqə yağış yağır. Hətta axşam nəyi var yağış yağır və bəxtin gətirib ki, videoda olan vaxtı yağmayıb. Alan da demək olar ki, bir qat balacalaşdı və demək olar ki, sabah imkan heç olmayacaq məncə. Havanın belə olduğu halda qəflətən belə olmağı həqiqətən qəribədir. Yağış şiddətini artırdı, bilsəydim belə olacaq çadır qurardım. Yağışın altında bir dənə məni qoruyan budur. Beləncinə. Alan da o qədər sıxılıb ki, hər an qırağa addım ata bilərəm, ona görə də ehtiyatlı olmalıyam. Ehtiyatlı olmaq lazımdır. Bu yağış mənim vibe oturdu həqiqətən də. Gah burnum açıldı. Bu yəqə burnuma tabletka yəgək. Yağış gürültüyə yaxın kəsdi, amma nəyi var məni istatdı. Ona bax, gedib durub şeyə kamera qabağına, ona bax. Bilsən. Hə. Gözlə görüm, bilsən idə əli bu. Adə bunu deyirsən. Nə deyim, dördüncü gün məni babat xəstələndirdi. Beşinci gündə evə ən sevindiyim hallardan biridir. Amma alan o qədər balacalaşıb ki, heç gəzə bilmirəm. Hətta dördüncü gündə bu alanda gəzdiyim halda indi heç dura bilmirəm ayağa. Bugün o biri günlərə nisbətən daha çox pisəm. Əsirəm, bu dəqiqə konkret qızdırmam var. Başım ağrıyır, halım yoxdur, gözlərim ağrıyır, burnundan qan əksik olmur. Düşünürəm, bəlkə alanın yaşılı eləyərdim. Bəlkə də mavi. Ağ da pis deyil. Və nöşəyə də yaxşıdır. Amma qaradan xoşum gəlmir. 4 ildir ki, bu musiqiyə qulaq asıram və mənə həqiqətən də ləzzət edir. Və uşaqlar 2 dəqiqə var. Bu toyuqlar həqiqətən mənim əleyhimə deyə. Və uşaqlar demək olar ki, 2 dəqiqə vaxtım qalıb, 1 dəqiqə neçə saniyə belə deyim, bu lənətə gəlmiş alandan çıxacaq. Oh bə. Bunları tullamağın həqiqətən də vaxtıdır. Hətta elə bunu da tullayım, çünki 2 dəqiqə vaxtım qalıb. Başda bu alanda rahatca hərəkət eləyə bilirdim, amma indi heç hərəkət eləyənmirəm. Həyat bizdən nəyi necə alır onu bu video göstərdi. Keçən videoda çəkildi. Sədə elə bir ki 35-də tamam olacaq. 35-dir. Məzələnmə, qutardı. Allah mələm. Sio. Şükranlığa çıxdım və tamamlaşdı. Yorğunam uşaqlar, gözlərindən yəni yorğunluq axır, halım çox pisdir, bu dəqiqə yəni bədənim əsir. Ona görə də yaxşı bir şəkildə bağlanış eləyəməyəcəm. Siz də abunə olmağı unutmayın, bildirimlər açın, çünki belə videolar daha çox gəlsin, amma gələn dəfə daha çox. Yoruldum hə, sağ ol. Sağ olun uşaqlar.